Bugün sizə Azərbaycan xalqının mərd, igid oğullarından biri Nicat İbrahim oğlu Nağıyev haqqında məlumat verəcəyəm. Nicat İbrahim oğlu Nağıyev 7 sentyabr 2001-ci ildə Salyan rayonunun Qızılağac kəndində anadan olmuşdur. Nicat İbrahim oğlu Nağıyev 2019-cu ildə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Salyan rayon bölməsi tərəfindən hərbi xidmətə çağırılmışdır. Azərbaycan Silahlı Qüvvələrinin sıralarında en sayılı hərbi hissələrin birində müddətli həqiqi hərbi xidmət etmişdir. Azərbaycan ordusunun əsgəri olan Nicat İbrahim oğlu Nağıyev 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində iştirak etmişdir. Murovdağın azadlığı uğrunda gedən döyüşlərdə vuruşmuşdur. Nicat İbrahim oğlu Nağıyev 30 sentyabr 2020-ci ildə Kəlbəcər rayonunda yerləşən Murovdağ silsiləsi istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı qəhrəmancasına şəhid olmuşdur. Cənazəsi həmin ilin 7 dekabr tarixində doğulduğu Salyan rayonunun Qızılağac kəndində dəfn edilmişdir. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 24 iyun 2021-ci il tarixli sərəncamına əsasən Nicat İbrahim oğlu Nağıyev ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edildi. Azərbaycanın Kəlbəcər rayonunun işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidliyi və şücaəti nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 24 iyun 2021-ci il tarixli sərəncamına əsasən Nicat İbrahim oğlu Nağıyev ölümündən sonra Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif edildi.